Aprel ayının ilk günlərində erməni silahlı birləşmələrinin təxribatları nəticəsində baş verən 5 günlük müharibə təmas xəttinə yaxın yerləşən yaşayış məntəqələrindən biri olan Göranboyun Tapqaraqoyunlu kəndinə də ciddi ziyan dəyib. Küçələrdə kommunikasiya xətləri sıradan çıxıb, 100-ə yaxın ev dağılıb. Rayon icra hakimiyyətindən verilən məlumata görə erməni silahlı birləşmələri kəndi daha çox top və qrad mərmiləri ilə atəşə tutub. Ümumilikdə Tapqaraqoyunlu kəndində 100-ə yaxın evə, həmçinin uşaq bağçasına mərmi düşüb. 9 ev isə tamamilə dağılıb. Kəndə düşən mərmilərin partlaması nəticəsində insanlar arasında xəsarət alan olmasa da malqaraya ciddi ziyan dəyib. 50 baş xırda buynuzlu, 10 baş isə iri buynuzlu heyvanlar partlayış nəticəsində tələf olub. Qeyd edək ki, hazırda Göranboy rayonunda Tapqaraqoyunlu kəndinə eləcə də qonşu Zeybə kəndinə dəymiş ziyan hesablanır. Rayon icra hakimiyyəti tərəfindən dağıntılardan zərər görmüş insanlara isə yardım göstərilib. Hazırda kənd sakinləri öz evlərində gündəlik məişət qayğıları ilə məşğul olurlar. Gültəkin Əliyev, Şamxal Cəlloğlu, Loğman İsmayılov, Dünya TV.